Prezident İlham Əliyev Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayevi qəbul edib. Bu il sosial sahədə aparılan islahatlar davam etdirilir. Bu islahatlar çox geniş miqyaslı islahatlardır və nəticə itibarilə Azərbaycan vətəndaşlarının rifah halının yaxşılaşdırılması istiqamətində atılan önəmli addımlardır. Xüsusilə keçən il 4 milyondan çox Azərbaycan vətəndaşının maddi rifahı yaxşılaşdırıldı. Çox böyük sosial paket icra edildi və bu bir qədər onu göstərir ki, Azərbaycan hökuməti daim öz vətəndaşının yanındadır və hələ də maddi imkanları məhdud olan vətəndaşların sosial vəziyyətinin yaxşılaşdırılması diqqət mərkəzindədir. Bu il bu istiqamətdə növbəti addımlar atılır, atılacaq. Pensiyaların artırılması təmin edildi və bu bir də onu göstərir ki, keçən il həyata keçirilən ciddi sosial paket bu bizim məqsəd yönlü seçimimizdir və əminəm ki, ildən ilə vətəndaşlarımızın sosial vəziyyəti bundan sonra da yaxşılaşdırılacaqdır. Pensiya təminatı ilə bağlı görülmüş işlər, xüsusilə bu ilin yanvarın 1-dən görülmüş işlər haqqında məlumat verin. Təşəkkür edirəm, məhtərəm Cənab Prezident. Siz qeyd etdiyiniz kimi, ötən il həyata keçirilən çox geniş sosial islahatlar paketinin önəmli bir istiqaməti məhz pensiyalarıydı. Ölkədə minimum pensiyaların 72% artırılması nəticəsində 660 bin pensiyaçımızın pensiyalarında ciddi şəkildə bir artım oldu və minimum pensiya alıcılıq qabiliyyəti parametri üzrə Azərbaycan MDV məkanında birinci yerdə qərarlaşdı. Əlavə olaraq, əmək haqqı artımlarıyla bağlı olaraq xüsusi şərtlərlə pensiya alan 90 min insanımızın da, pensiyaçımızın da pensiyaları orta hesabla 31% artdı və bunun özü də ümumilikdə ötən ilki paketin 750 min insana əhatə etməsini təmin etdi. Digər tərəfdən, bu il o sosial yönümlü islahatların davamı olaraq sizin imzaladığınız sərəncamla bütün pensiyalar 16,6% indeksasiya olundu və bu indeksasiya nəticəsində Azərbaycanda orta aylıq pensiya 300 manatın üzərində oldu bütün pensiyalar üzrə. Sırf yaşa görə pensiyanı götürdükdə isə bizim gözləntimiz orta aylıq pensiyanın 350 manata çatmasıdır. Bu da əlbəttə ki, son 2 ildə, 3 ildə sizin rəhbərliyinizlə və təşəbbüsünüzlə aparılan geniş miqyaslı sosial islahatların bir nəticəsidir, bir uğurudur. Ümumiyyətlə, son islahatınızın maliyyə dəyəri 560 milyon manata bərabərdir. Yəni, cari il ərzində indeksasiya hesabına pensiyacılarımıza əlavə olaraq 560 milyon manat vəsait ödənəcəkdir. Ötən ilki islahatları da nəzərə alsaq ki, ümumi illik maliyyə dəyəri 450 milyon manata yaxın idi. Cəmi bir il ərzində qəbul edilmiş qərarlar nəticəsində pensiyacılarımıza 1 milyard manatdan artıq bir vəsait ödənilir ki, bu vəsait də tam şəkildə Dövlət Sosial Müdafiə Fondu tərəfindən qarşılanır və dövlət büdcəsi üçün əlavə bir yük yaratmır. Və aparılan islahatların nəticəsi olaraq Dövlət Sosial Müdafiə Fondunun özündə də ciddi bir sağlamlaşma təmin olundu və ilk dəfə olaraq dövlət öhdəlikləri hesabında maliyyələşən deməli, pensiyalar üçün ayrılmış vəsaitin 320 milyon manatı dövlət büdcəsinə geri qaytarıldı. Bunun 150 milyon manatı büdcə paketinin dürüstləşməsi çərçivəsində ilin ortasında, 170 milyon manatı isə ilin sonunda. Əlavə olaraq da aparılan deməli, əsassız təyinatların ləğvi, saxta təyinatların ləğvi nəticəsində 200 milyon manatlıq bir qənaət əldə olundu ki, bu da cari ildəki pensiya islahatlarına yönəldilməsi üçün Dövlət Sosial Müdafiə Fondunun ehtiyatlarında qaldı. Yəni, ümumilikdə 520 milyon manatlıq bir fərq meydana çıxdı ki, əlbəttə bu da pensiya sisteminin sağlamlaşması nöqteyi nəzərindən çox önəmlidir və vacib indikator olaraq bildirim ki, dövlət öhdəliklərinin maliyyələşməsi üçün dövlət büdcəsindən pensiya fonduna ayrılan vəsait onun gəlirlərində əgər 2017-ci ilin sonunda 38% təşkil edirdisə, artıq 2020-ci ildə bu 29%-a düşübdür və pensiya fondunun müstəqilləşməsi büdcə asılılığının azaldılması istiqamətində ciddi bir irəliləyiş əldə edilibdir. Çox yaxşı göstəricilərdir və bu işlər davam etdirilməlidir və Azərbaycanda
alıcılıq qabiliyyətinə görə emri məkanında pensiya təminatı üzrə birinci yerdə olmağımız əlbəttə ki, hesab edirəm ki, böyük nailiyyətdir və əlbəttə ki, bizim iqtisadi imkanlarımız genişləndikcə ilk növbədə sosial məsələlərin həllinə biz bu vəsaiti yönəldəcəyik. Ünvanlı sosial yardımla bağlı mən sizə göstəriş vermişdim ki, əhatə dairəsi genişləndirilsin. Baxmayaraq ki, son müddət ərzində iqtisadi sahədə canlanma var, iqtisadi artım təmin edilir. O cümlədən sənaye istehsalında, qeyri-neft sektorunda sənaye istehsalı haradasa 15%-a yaxın artıbdır, yeni iş yerləri yaradılır, vətəndaşlar üçün yeni imkanlar açılır. Ancaq buna baxmayaraq mən göstəriş vermişdim ki, hələ də dövlət dəstəyinə ehtiyacı olan vətəndaşların dövlət təminatı təmin edilsin və vətəndaşların sayı artırılsın. Bu sahədə dinamika nədən ibarətdir və mənim göstərişim necə icra olunur? Cənab Prezident, sizin növbəti bu təşəbbüsünüz olaraq biz ötən il ərzində ciddi şəkildə bu ünvanlı sosial yardım mexanizmini genişləndirdik. Əgər 2019-cu ilin əvvəlində 40 min ailə bu proqramdan yararlanırdısa, 19-cu ilin sonunda artıq 72 min ailə bu proqramdan yararlanırdı. Yəni, bir il ərzində çox ciddi şəkildə təqribən 60-70%-li bir artım əldə edildi. Digər bir tərəfdən, bu il üçün dövlət büdcəsində ayrılmış vəsait çərçivəsində 85-90 min ailənin əhatə olunması planlaşdırılır ki, bu da bir daha əlavə olaraq 20% ünvanlı sosial yardım proqramının genişləndirilməsi deməkdir. Paralel olaraq sizin tapşırığınız olmuşdu, biz kriteriyaların yumşaldılması və bu istiqamətdə əhalimizə dəstək verilməsi. Artıq ötən il bir sıra istiqamətlərdə addımlar atıldı. Torpaq pay mülkiyyəti ilə bağlı yüngülləşmələr tətbiq olundu. Sırf o islahatın nəticəsində əlavə 7 min ailə ünvanlı sosial yardım proqramına daxil ola bildilər. Bu il üçün də kommunal xərclərin limitinin artırılması, müddətə dair təkliflər artıq hazırlanmışdır, hökumət tərəfindən müzakirə olunur və yeni parlament tərəfindən qanunverici edilən dəyişikliklərlə biz 85-90 min ailəmizin məhz ünvanlı sosial yardım proqramına əhatə olunmasını təmin edəcəyik. Paralel olaraq ehtiyac meyarının ciddi şəkildə artırılması, yəni 10%-dən artıq bir il ərzində 143 manatdan 160 manata çatdırılması imkan verdi ki, ünvanlı sosial yardım məbləği də artsın. Əgər 2018-ci ildə ünvanlı sosial yardım məbləği 160 manat idisə, ötən il 200 manata çatdı bu rəqəm. Bu il bizim proqnozlarımız göstərir ki, 215-220 manat arasında hər deməli ünvanlı sosial yardım alanlar bunu vəsaitlə təmin olacaq. Yəni bu hər ailənin ailə büdcəsinə böyük töhfədir. Hər ailə dövlətdən 215 manat alacaqsa, əlbəttə ki, bu ailələrin sosial təminatı daha da yaxşı olacaq. İlin əvvəlində mən göstəriş vermişdim ki, bu il şəhid ailələri üçün, müharibə veteranları üçün daha böyük həcmdə evlərin hazırlanması təmin edilsin. Biz ildən ilə bu vətəndaşların sosial təminatını yaxşılaşdırırıq və keçən il 934 ailəyə evlər verilib. Mən göstəriş vermişdim ki, bu həcmi biz artıraq və bu il 1500 ailə üçün evlərin təqdimatı nəzərdə tutulur. Bu istiqamətdə işlər nə yerdədir və iki ay ərzində hansı işlər görülüb? Cənab Prezident, çox düz buyurursunuz. Ötən il 934 mənzilimiz təqdim olundu və fərdi evlərimiz. Onların 300-ü fərdi evləri idi, 634-ü mənzillər idi və biz Respublikanın 25 rayonunu əhatə etmişdik bu proqramla. Cari ildə sizin tapşırıqlarınıza uyğun olaraq bu proqram daha da genişləndirilir. 1500 mənzil və fərdi ev əhatə edirik. Burada 700 mənzil və 800 fərdi ev nəzərə tutulur. 52 rayonumuzun hər birini əhatə edirik. Artıq bütün inventarlaşma işləri yekunlaşdırılmışdır. Müvafiq satınalmalar elan edilmişdir. Bu il artıq Respublikanın əsas şəhərlərinin əksəriyyəti, yəni Gəncə istisna olmaqla digər şəhərlərdə növbədə olan bütün insanlar yekunlaşdırılır. Gəncənin də 170 nəfər insanımız növbədə idi. Onun da 100 nəfərinə bu il
evlər, mənzillər təqdim olunacaqdır. Fərdi evlər proqramı da belə deyək, bütün 52 rayon üzrə əhatə olunmaqla 800 fərdi şəhid ailələrimizə və müharibə ailələrimizə təqdim olunacaqdır. Bu ilki proqramın icrası nəticəsində 2014-cü ilə qədər növbəyə duran insanların sayı 1500-ə düşəcəkdir. Onunla bağlı da sizin tapşırıqlarınız olub ki, sürətli şəkildə onları yekunlaşdırıq. Çox yaxşı. Bu sürətlə geçsək, biz 2021-2022-ci illərdə növbədə duran bu kateqoriyadan olan bütün vətəndaşları evlərlə, mənzillərlə təmin edəcəyik. Özünü məşğulluq proqramı ilə bağlı hansı işlər görülür? Mənim göstərişimlə bu proqramın əhatə dairəsi genişləndirilməlidir. Eyni zamanda biz Dünya Bankını bu məsələyə cəlb etdik. Mənim Dünya Bankının icraçı direktorunla Davos'da keçirdiyim görüşdə bu məsələ müzakirə olundu və Dünya Bankı bizə həm maliyyə dəstəyi göstərəcəkdir, eyni zamanda məsləhət xidmətlərini təmin edəcəkdir. Siz mənə məruzə etmişdiniz ki, tələbat kifayət qədər böyükdür, haradasa 50 minə yaxın müraciət olubdur və mən göstəriş vermişdim ki, bu il ən azı 10 min insan bu proqramla əhatə olunsun. Və burada proqramla əhatə olunma istiqamətində əlbəttə ki, Nazirlik tərəfindən meyarlar işlədilib, təmin edilib, vətəndaşlar treninglərdən keçiblər. Ancaq əsas məsələ ondadır ki, vətəndaşları bu işə cəlb edəndən sonra özünün məşğulluqla bağlı monitorin keçirilsin. Çünki dünya praktikasında cəmi haradasa 50% hallarda özünün məşğulluq proqramı ilə əhatə olunan vətəndaşlar bu imkandan səmərəli şəkildə istifadə edə bilərlər. Elə hallar var ki, məsəl üçün, əgər rayon yerlərində, kənd yerlərində kimsə malqara ilə təmin olunursa, ondan sonra bəzi vətəndaşlar o malqaranı gedib bazarda satırlar və beləliklə məsuliyyətsizlik göstərirlər. Çünki əsas məsələ vətəndaşlar üçün vasitələri təmin etmək ki, onlar öz dolanışığını sonra özləri təmin etsinlər. Əgər vətəndaşlar dövlət tərəfindən verilən vəsaitə bu cür yanaşacaqlarsa, bu dözülməzdir və ikinci dəfə bu vətəndaşlara heç bir dəstək göstərilməməlidir. O cümlədən ünvanlı sosial yardımdan da onlar məhrum edilməlidir. Ona görə burada dövlət öz xoş niyyətini göstərir, ancaq vətəndaşlar da buna məsuliyyətlə yanaşmalıdır. Özünü məşğulluq proqramı ilə əhatə olunmaq istəyənlərin sayı kifayət qədər çoxdur və onların arasında seçim edilir. Kriteriyalar əsasında və əgər bu proqrama düşən vətəndaşlar özlərini belə aparacaqlarsa, əlbəttə ki, çox ciddi tədbirlər olmalıdır. İndi bu istiqamətdə bu il hansı işlər artıq görülüb və hansı işlər ilin sonuna qədər görüləcəkdir? Möhtərəm cənab prezident, bu özünü məşğulluq proqramı həqiqətən də əhalidə çox böyük bir maraq oyadıbdır. Çox böyük iştirak etmək niyyəti olan insanlar, qeyd etdiyiniz rəqəmi 50 min qədər müraciətimiz mövcuddur. Ona görə də biz orada prioritetləşməni bu şəkildə qoyduq ki, 50-liyi olan şəxslərimiz, şəhid ailələrimiz, məcburi köçkünlərimiz, ailəsində şəhid olan insanlar, ailəsində 50-liyi olan şəxslər olan insanlara üstünlük verək və onlar ötən il bu proqram, əgər 2017-ci ildə bu proqram 1500 ailəni əhatə eləmişdirsə, 2018-ci ildə artıq 7000 ailəni əhatə elədi, 2019-cu ildə 10000 ailəni əhatə elədi. Bu il üçün biz 11000 hədəfini müəyyən etmişik və bura biz beynəlxalq deməli, təşkilatları da cəlb etmişik. Sizin müvafiq görüşünüzdən və tapşırığınızdan sonra Dünya Bankı ilə aparılan müzakirələr uğurla başa çatdı. Müqavilə layihəsi artıq yekun razılaşdırılıbdır və mart ayının sonunda Dünya Bankının direktor şurasının təsdiqinə təqdim olunacaqdır. Biz düşünürük ki, Dünya Bankı prosedurları nəzərə alaraq may-iyun ayına qədər müqavilə artıq imzalanacaqdır. Lakin buna baxmayaraq biz hazırlıq işlərini də apararıq. Artıq layihə icra qrupu da formalaşdırılıbdır və hazırlıq tədbirlərinə tam şəkildə başlanılıbdır. Ən azı 1000 ailənin bu il Dünya Bankı layihəsi çərçivəsində maliyyələşdirməsini planlaşdırırıq. Növbəti ildən artıq 5000 ailə Dünya Bankı layihəsində maliyyələşəcəkdir. BMT inkişaf proqramı ilə biz 500 ailənin deməli özünü məşğulluğun təşkil edilməsi üzərində iş aparırıq. Artıq onlar bütün təlimləri keçiblər, bu ildə məqsədlərlə təmin olunacaqdır və BMT inkişaf proqramının verdiyi
yeni təcrübəni, yeni yanaşmanı da biz digər layihələrimizə də tətbiq edəcəyik. Paralel olaraq da Heydər Əliyev Fondunun Regional deməli, İnkişaf Birliyi ilə biz Sosial Bağlar layihəsini hər 250 ailəni də özünün məşğulluq proqramı çərçivəsində maliyyələşdiririk və hər 250 ailə üçün təqribən 1 hektar ərazidə bağ salınır ki, onların da davamlı gəlirliyi təmin olunsun. Əlbəttə, bu proqramın icrasının ən önəmli istiqaməti proqramın davamlılığı və səmərəliliyidir və bununla bağlı biz monitoring proqramını müəyyən etmişik. Hər rüb monitoringlər keçirilir və ilk ilini tamam etdikdən sonra əslində qalsa monitoringləri biz daha aktiv həyata keçirməyə çalışırıq. Çünki birinci ilin monitoringləri çox yüksək göstəriş göstərir. 85-90%-in üzərində göstəriş göstərir. Amma səmərəliliyin daha düzgün, daha real qiymətləndirilməsi üçün ikinci ilin monitoringləri önəm kəsb edir. Və ictimai açıqlığın da təmin olunması üçün biz müvafiq elektron portal yaratdıq. Aktiv alan hər bir insan aldığı aktivlə birlikdə video çəkilişi, foto çəkilişi və aldığı aktivin keyfiyyətinə dair sənədlər orada açıqlanır və hər bir monitoringin nəticəsinə dair videolar da ora qoyulacaqdır, orada açıqlanacaqdır və əlbəttə ki, bu aktivlərlə bağlı adekvat addım atmayan insanlarla bağlı müvafiq tədbirlər də görüləcəkdir. Özünü məşğulluq proqramının dayanıqlığını daha da genişləndirilməsi üçün növbəti addımda onun istiqamətlər üzrə bölgüsünün daha təkmilləşdirilməsi idi. Çünki ilk ildə böyük istək məhz kənd təsərrüfatına idi, heyvandarlığa idisa, bizim portfelimizin 82% kənd təsərrüfatı idi. Artıq cari ildə bu 67% düşür. İstehsalat və xidmət sahələri də daha aktiv qoşulmağa başlanıbdır. Bu da ki, şəhər ərazilərində əhalimizin özünün məşğulluğu baxımından, kiçik mikro biznesi baxımından çox önəmlidir. Çox gözəl uğur hekayələrimiz də var. Məsələn, 2018-ci ildə yaradılmış bir keçi firması artıq çox genişlənib, əlavə 10 nəfər işçi götürən də var. Şirniyyat, kiçik şirniyyat sexləri var, genişləniblər ciddi şəkildə. Yəni, uğur hekayələrimiz də var, amma qeyd etdiyiniz kimi uğursuz hallar da var, su istifadə halları da var ki, onlarla bağlı mübarizə aparılacaqdır. Çox yaxşı. Bu işləri biz elə təşkil etməliyik ki, səmərəliyik əmsalı ən yüksək həddə çatsın. Qeyri-formal məşğulluqla bağlı mənim müvafiq göstərişlərim yerinə yetirilir. Mənə müntəzəm olaraq bu məsələ ilə bağlı məruzələr edilir və son müddət ərzində mənə verilən məlumata görə 300 mindən çox işçinin əmək müqaviləsi bağlanmışdır. Yəni, bu işlər rəsmiləşdirildi. Burada əlbəttə ki, çox ciddi monitoring tədbirləri keçirilməlidir. Bu məsələ ilə bağlı sizə müvafiq göstərişlər verilmişdir. Eyni zamanda sistem xarakterli tədbirlər, institusional tədbirlər də nəzərdə tutulur ki, qeyri-rəsmi məşğulluğun əhatə dairəsi daralsın. Əlbəttə ki, burada maarifləndirmə də xüsusi rol oynayır. Çünki mən də bir neçə dəfə vətəndaşlara müraciət edərək demişdim ki, əgər hansısa sahibkar onlara bu formada işləməyə təklif edirsə, buna razı olmasınlar. Və dərhal müvafiq yerli və mərkəzi icra orqanlarını məlumatlandırsınlar. Çünki əgər onlar qeyri-rəsmi işləyəcəklərsə, sabah onların nə pensiyası olacaq, nə də ki, sosial sığortası olacaq. Və xüsusilə nəzər alsaq ki, indi mərhələli yollarla bu ildən başlayaraq ölkə ərazisində icbari tibbi sığorta sistemi tətbiq olunur və mənə verilən məlumata görə həm pilot şəhərlərdə, həm də ki, bu il başlanmış bu prosesə əhali tərəfindən çox böyük dəstək var, bu işə böyük maraq var. Ona görə vətəndaşlar özləri imtina etməlidirlər belə təkliflərdə. Amma bəzi hallarda çarəsiz qalırlar. Bəzi hallarda məcbur olub o sahibkarların qanunsuz təkliflərinə razılıq verib qeyri-formal məşğulluqla məşğullar. Ona görə maarifləndirmə işləri daha geniş müsət almalıdır. Sahibkarlara qarşı hansılar ki, rəsmiyyətə düşməyən işçiləri işlədirlər. Ciddi sanksiyalar tətbiq edilməlidir və cərimələr tətbiq edilməlidir. Eyni zamanda göstəriş vermişdim ki, Azərbaycanda heç kim 8 saatdan çox işləməməlidir. Çünki insanları istismar edirlər. Onlar da bir çarə qalıb, məcbur olub buna razılıq verirlər. Ona görə burada vətəndaşlarla nazirlik arasında çox belə fəal, canlı bağlantı olmalıdır.
siz həm imkanlardan istifadə edərək monitorinqləri aparmalısınız. Eyni zamanda qaynar xətlər vasitəsilə yaxud da ki digər əlaqə vasitəsilə vətəndaşlarla daim təmasda olmalısınız. Bilirəm ki bu istiqamətdə işlər aparılır. Bilmək istərdim ki nə yerlədir bu işlər. Cənab Prezident, qeyri-formal məşğulluq həqiqətən də əsas istiqamətlərdən biridir ki, bununla mübarizə geniş şəkildə aparılsın və sizin təsdiq etdiyiniz müxtəlif fərman sərəncamlar çərçivəsində biz qeyri-formal məşğulluğun azaldılması üçün həm ciddi stimullar yaratmışıq, yəni vergi güzəştləri təqdim olunubdur, eyni zamanda inzibati tədbirlər artırılıbdır və bu tədbirlərin müsbət dinamikası ötən il çox ciddi şəkildə özünü göstərdi. Təkcə bir il ərzində əmək müqavirləri, özəl sektorda əmək müqavirləri 100 min ədəd artmaqla dövlət sektorunda əlavə olaraq 53 min artım oldu. Bu artıq ilk, belə deyək, çox ciddi bir artım nəticəsində əmək haqqı fondu birbaşa 42% artdı. Yəni bu əmək haqqı fondunda 42%-in legallaşması deməkdir. Bu həm iqtisadiyyat üçün ciddi dəstəkdir, həm pensiya sosial təminat üçün ciddi dəstəkdir, həm də kölgə iqtisadiyyatının azaldılması üçün ciddi dəstəkdir. Bu müsbət dinamika davam edir və bugünə olan mən rəqəmi bildirə bilərəm ki, yanvarın 1-i ilə bugün arasında 19.400 əmək müqaviləsində artım var, əlavə olaraq və əmək haqqı fonduna da 5%-li artım var. Yəni bu müsbət dinamika davam etdiyi özəl sektorundan danışım, cənab prezident, özəl sektorundan bağlı. Bu müsbət dinamika davam etdiyi təqdirdə əlbəttə ki, həm iqtisadi, bunun səmərəsi çox geniş olacaqdır, eyni zamanda da onların sosial təminatı, vətəndaşların sosial təminatı güclənəcəkdir. Təbliğatla bağlı bu istiqamətdə çox sayda video çarxlar çəkilibdir, çox sayda press releaslər təqdim olunubdur, şəhərin müxtəlif yerlərində bannerlər təqdim olunubdur. Ötən il 50-dən artıq, bu ilki proqramımızda isə 100-dən artıq tədbir keçiriləcək və müxtəlif işə götürənlər, həmkarlar ittifaqları hər rayonda, hər regionda dəvət olunaraq onlarla ciddi bu təbliğat işləri aparılacaqdır. Paralel olaraq çağrı mərkəzimiz tam gücü ilə işləyir. Ötən il 280 min müraciət qəbul etmişik. Bu il bizim ehtimalımız 400 minin üzərində çağrı mərkəzinin müraciət qəbul etməsidir və təqdim olunan şikayət, müraciət və şikayətləri ilk öncə biz ətraflı izahat veririk. Pozuntularla bağlı işə götürənlərə xəbərdarlıqlar göndəririk və xəbərdarlıqlara riayət etməyənlərin cərimələnməsini tətbiq edirik. Mən məruzə edim ki, cənab prezident, məhz minimum əmək haqqı sizin müvafiq fərman sərəncamlarınızla artdıqdan sonra bir ay müddətində təqribən 300 mindən çox şəxsin əmək haqqısı hələ də onun altındaydı. Ciddi təbliğat işləri apardıq onlarla, xəbərdarlıq, elektron xəbərdarlıqlar göndərdik ki, bu düzəldilməsə cərimələr barədə məlumat verdi və qısa bir müddət ərzində onun böyük əksəriyyəti, yəni 300 min rəqəmi 50 mindən aşağı düşdü, 250 min insanın əmək müqavilələrində müvafiq düzəlişlər edildi. Bu işlər mütəmadi və davamlı olaraq aparılacaqdır və əlbəttə ki, xəbərdarlıqlara məhəl qoymayan, bildirişləri nəzərə almayan işə götürənlərlə bağlı ciddi tədbirlər tətbiq olunacaq. Çox yaxşı. Bundan sonra da buna xüsusi diqqət göstəriləcək. Elə etməliyik ki, bizim bu təşəbbüsümüz maksimum dərəcədə reallaşsın və qeyri-formal məşğulluq ən aşağı səviyyə düşsün. Hesab edirəm ki, kompleks tədbirlər nəticəsində buna biz nail olacağıq. Dost mərkəzlərinin tikintisi bu ildə nəzərdə tutulur. Keçən il iki mərkəzin açılışını biz qeyd etdik. Mən şəxsən açılışlarda iştirak eləmişəm. May ayından bu mərkəzin biri fəaliyyətdədir. Nə qədər müraciət olub? Bəyənmə əmsalı hansı səviyyədədir? Və bu il neçə mərkəzin və nə vaxt ikincisi nəzərdə tutulur? Məlumat verin. Cənab Prezident, bugünə artıq may ayından itibarən fəaliyyət göstərən birinci mərkəzimiz və dekabrdan itibarən fəaliyyət göstərən ikinci mərkəzimiz ikisi birlikdə 81 min insanı qəbul ediblər və vətəndaşların məmnunluq səviyyəsi 95.8%-dir. Yəni sizin müvafiq fərman sərəncamlarınızla yaradılmış dost agentliyi, dost mexanizmi öz uğurunu təsdiq edir. Vətəndaşlarımız bu mexanizmdən çox razıdır və hər bir rayondan bizə müraciətlər gəlir ki, sürətli şəkildə bu şəbəkə genişləndirilsin və sizin dəstəyinizlə artıq 8 yeni mərkəz üzərində iş aparılır. Onlardan biri yaxın günlərdə açılış üçün artıq hazır olacaqdır.
Deməli bu 8 mərkəzdən ikisi Bakı şəhərindədir. Digərləri Abşeron, Sumqayıt, Quba, Bərdə, Şəki, Sabirabad rayonlarındadır və regional dost mərkəzlərində əlavə olaraq da peşə hazırlığı mərkəzi komplekslərində yaradılması nəzərdə tutulur ki, məşğulluq baxımından müraciət edən işsiz və iş axtaran vətəndaşlarımızın peşə hazırlığı da bu mərkəzlərə təmin olunsun. Dost mərkəzi başladıqda 90 xidmətlə başlamışdı, sonra sizin dəstəyinizlə ilk öncə 126, sonra isə 132 xidmətə qədər artdı və biz düşünürük ki, yeni məşğulluq xidmətləri də bura əlavə edildikcə bu mexanizm tək sosial təminat yönümlü deyil, eyni zamanda məşğulluq və əmək münasibətləri baxımından da geniş bir nəticə əldə edəcəkdir və çağrı mərkəzi də dost mərkəzlərinə inteqrasiya olundu, ona görə də ciddi şəkildə orada bizim artımımız meydana çıxdı və qısa müddət ərzində artıq Azərbaycanda ən aktiv istifadə olunan çağrı mərkəzlərindən birinə çevrildi. Çox yaxşı, bu proqram doğrudan da bu sahədə dönüş nöqtəsi oldu, hesab edirəm ki, bu sahədə göstərilən xidmətlərin təkmilləşdirilməsi inqilabi xarakter daşıyır və təbii ki, vətəndaşların məmnunluğu da yüksək səviyyədədir. Ona görə mən soruşdum ki, bəyənmə əmsalın hansı səviyyədədir? 95% əlbəttə ki, yeni yaradılmış xidmət üçün çox yüksək nəticədir. Hesab edirəm ki, gələcəkdə həm bu mərkəzlərin regional xarakter daşıması, eyni zamanda funksiyaların, xidmətlərin artırılması, vətəndaşlara göstərilən xidmətlərin səviyyəsi, səmərəsi daha da artacaq və beləliklə bu sahədə də Azərbaycan öz intellektual məhsulu ilə fərqlənəcək. Necə ki, bugün asan xidmət mərkəzləri bizim intellektual brendimizdir və artıq digər ölkələr bu təcrübədən yararlanırlar. Hesab edirəm ki, vaxt gələcək və digər ölkələrdə dost mərkəzlərində göstərilən xidmətləri əsas götürərək öz ölkələrində də belə sistemin yaradılmasına nail olacaqlar. Biz də istənilən tərəfdaşlar bu istiqamətdə işləməyə hazırıq. Əgər sizə hansı ölkələrdən bu məsələ ilə bağlı müraciət olunarsa, əlbəttə ki, məsləhətləşmə əsasında müvafiq məlumatları verə bilərsiniz. Bir məsələ də çox ciddi xarakter daşıyır. Neft qiymətinin kəskin düşməsinin nəticəsində təbii ki, biz dövlət investisiyalarının kəskin iqtisar etdik və bunun nəticəsində işsizliyin dərəcəsi artmışdır. Bu da təbiidir. Çünki işsizliyi aşağı səviyyədə saxlamaq üçün dövlət bütün mexanizmlərdən istifadə edir. Və əgər biz görürük ki, haradasa özəl sektorda işlər iqtisar olunur, əlbəttə ki, dərhal mənim göstərişimlə dövlət öz sözünü deməlidir. 2015-16-cı illərdən başlayaraq mənim tapşırığımla ödənişli ictimai işlər yaradılmışdır. Bu işlərin yaradılmasının əsas səbəbi işsiz qalan vətəndaşları işlə təmin etməkdir. Və mənim göstərişimlə ildən ilə bu proqramla əhatə olunan vətəndaşların sayı artaraq son məlumata görə bu il 38 min ödənişli iş yeri yaradılmalı idi. Bu məqsədlər üçün 10 milyonlarla manat vəsait dövlət büdcəsində nəzərdə tutulur. Və göstəriş vermişdim ki, bu məsələyə ciddi nəzarət aparılsın. Xüsusilə bölgələrdən gələn siqnallar bu nəzarətin tətbiqinə əlbəttə ki, imkan yaratmışdır. Çünki bəzi hallarda insanların əmək haqları verilmirdi. Ödəniş kartları icra başçıları tərəfindən qanunsuz olaraq götürülürdü və mənimsənilirdi və s. Belə siqnallar ciddi şəkildə araşdırılmışdır və bu və buna oxşar cinayətləri törədənlərə qarşı çox ciddi cəza tədbirləri tətbiq edildi və mən bütün yerli icra orqanlarının nümayəndələrinə xəbərdarlıq etmişdim. İndi isə onların bir neçəsi məsuliyyətə cəlb edildi. Keçirilmiş xüsusi əməliyyatlar nəticəsində onların cinayətləri tam sübuta yetirildi. Əlbəttə ki, indi istintaq gedir, məhkəmə prosesi olacaqdır, ancaq video görüntülər hər şeyi açıq aydın göstərir.
bu biabırçı kadrlar, bu biabırçı davranış bizim için büyük ləkədir. Mən bu adamlara etibar eləmişəm. Mən bu adamları vəzifə təyin eləmişəm. Və vəzifə təyin edilərkən bir çox tapşırıqlar vermişəm. Bir çox tövsiyələr vermişəm. Onların arasında ən vacib ki, get təmiz işlə, rüşvət alma, vətəndaşlara kobudluq göstərmə, təkəbbürlü olma, vətəndaşlara dayaq ol, arxa ol, get kəndləri gəz, get bütün vətəndaşlarla ünsiyyətdə ol. Amma nəyi görürük? Onu görürük ki, bütün bu tapşırıqlara rəğmən bəzi yaramaz icra başçıları həm özlərini, həm bizim iqtidarımızı biabır eləyiblər. Onların alçaq hərəkətləri ümumi qınaq obyektinə çevrilir. Onların dövlət mülkiyyətini talaması, sahibkarların incidilməsi, sahibkarlardan pul almaq, hər bir təyinata pul almaq, məktəb direktorlarından aylıq haqq almaq, xəstəxanalardan aylıq haqq almaq bu allahsızlıqdır. Və onlar bu cinayətlərə görə cavab verəcəklər. Biz işsiz qalan vətəndaşlar üçün şərait yaradırıq ki, onlar evinə çörək pulu aparsın. O da böyük məbləğ deyil, minimum əmək haqqı səviyyəsindədir. İndi minimum əmək haqqı artıb, ona görə bu vətəndaşlar daha böyük məbləğ alırlar. Amma bu pullar mənimsənilir. Yaxud da ki, bəzi hallarda, bax son Neftçala rayonda baş verən cinayətkar hadisəyə görə mənə məlumat verildi. Öz təsərrüfatlarında ödənişli işlə təmin edilən 73 nəfəri işlədirdi. Qul kimi, nökər kimi. Bu nədir? Ağadır, bəydir, xandır. İndi bütün ölkə ona nifrət eləyir. Onun o biabırçı hərəkətlərinə görə. Onun və onun kimilərinin biabırçı hərəkətlərinə görə. Və hamı bilsin ki, bundan məsələ bitməyəcək. Birinci hadisə oldu, eşitmədilər. İkinci hadisə oldu, eşitmədilər. Neçəsi həbs olunmalıdır ki, bunlar öz çirkin əməllərdən əl çəksinlər. Və bu proses davam etdiriləcək və hamı üçün də dərs olmalıdır. Ona görə bu biabırçı hallarla bağlı daha ciddi addımlar atılacaq. Sizin nazirli isə mən sizə göstəriş vermişdim ki, çox ciddi monitoring aparsın, uçot aparsın və onu da bilirəm ki, siz bu uçotu tədbiq etməyə başlayanda yerli icra orqanları tərəfindən böyük müqavimətlə rastlaşdınız. Sizə qarşı təhribatlar törədildi. Eyni zamanda mətbuatda çirkin kampaniyalar aparıldı və bu kampaniyanın sifarişçilərini də biz yaxşı tanıyırıq. Onların bizim aramızda yeri yoxdur. Ona görə nazirlik tərəfindən bütün bu işlər tam nəzarətə götürülməlidir və hal-hazırda vəziyyət nə yerdədir? Bu il neçə min vətəndaş bu işlərlə təmin edilib və nəzarət mexanizmi nədən ibarətdir? Mühtərəm cənab prezident, siz çox doğru buyurdunuz. 38 min insanın işlə təmin olunması bizim həm işsizlik baxımından, məşğulluq baxımından insanlarımız üçün böyük dəstəkdir. Eyni zamanda regionlarımızda əlavə işçi qrupəsinin resurslarının cəlb edilməsi də bir çox mövcud problemlərin həllinə bir dəstəkdir. Və bununla bağlı yaradılmış Dost İş Mərkəzi vasitəsilə ötən il 38 min işçi cəlb edildi və sizin tapşırığınızla biz monitorinqləri tətbiq elədik. Monitorinqlər nəticəsində ümumilikdə il ərzində 9 min kənarlaşma müəyyən edildi və bununla bağlı biz həm yerli icra hakimiyyətlərinə, həm aidiyyatlı strukturlara məlumat verərək onları kənarlaşdırdıq və ümumilikdə 38 min iş yerinə 47 min təyinat oldu. Bunların düzdür, bir qismi müəyyən qədər obyektiv səbəblərdən idi, vətəndaş başqa iş tapırdı, ona müraciət edirdi, amma böyük əksəriyyəti məhz monitorinqlər nəticəsində olan o kənarlaşmaların müəyyən edilməsi üçün idi. Əlavə olaraq, ictimai çıxlığın təmin edilməsi üçün hər rayon üzrə ictimai işlərə cəlb edilmiş şəxslərin siyahısı, adlı siyahısı internet portalına yerləşdirilibdir və biz dəfələrlə həm mətbuata, həm vətəndaşlara müraciət etmişik ki, ictimai burada açıqlıq tam təmin olunur və ictimai nəzarət təmin olunur. Tapılan istənilən negativ fakt haqqında bizə məlumat versinlər və onların əsasında da bu işlər davam etdirilsin.
Aparılmış sizin tərəfinizdən qətiyyətli son addımlardan sonra xeyli irəliləyiş var və bir çox istiqamətlərdə həqiqətən də biz dinamikanın çox müsbət olduğunu görürük. Bəli, bəzi hallarda müəyyən qədər çətinliklə o deməli təmizləmə prosesi gedir, lakin tam şəkildə gedir və eyni zamanda biz vətəndaşların kənarda qalmaması üçün də davamlılığı təmin etməyə çalışdıq. Çünki 38 min iş şəxsin dekabr ayında işdən azad olunması, yanvar ayında təkrar 38 min əmək müqaviləsinin imzalanması kifayət qədər vaxt apara bilərdi. Onların əmək haqqı bir ay itirməsinə səbəb ola bilərdi. Ona görə davamlılığı təmin etdik və mən xüsusi olaraq vurgulamaq istərdim ki, bir çox təyin etdiyiniz yeni icra başçıları tərəfindən ciddi şəkildə orada monitor və inventarizasiyalar aparılıb və bizə təqdim olunan siyahlar əsasında haqsız şəxslər siyahlardan çıxarılıbdır.